Hər kəsin günü uğurlu olsun əzizləyicilər. Bu gün sizə Zabrat Maştağa yolunda, Araz marketin arxasında sot yarımda 3 otaq yaşayışlı bir evi təqdim edirəm əzizləyicilər. Mərkəzi kanalizasiyadır, qoşa daşlıdır, yerdən kürsülüdür. Araz marketinin düz arxasındadır. Qiymətimiz 59 mindir. Orta təmirlidir əzizləyicilərim. Burada bizim mətbəx hissədir. Qonaq otağından başlamışdım. Bura bizim bir ailə yataq otağımızdır. Bura ikinci bir ailə yataq otağımızdır. Bura bizim hamam sanuzelimizdir. Sizə indi həyətini təqdim eləyəcəm. Bura bizim həyət yanı sahəmizdir. Gördüyünüz kimi maşın da rahatlıqla daxil ola bilir. Bu da bizim evin çöl görünüşü əzizləyicilərim. Gəlin bu evimizə sahib olun. Start qiymətimiz 59 min manat. Araz marketində arxa hissəsində. Sağ olun, var olun.